Herkese selamlar dostlar. Diyeceğim dedim ki akşamınız hayır olsun. Yani kısa bir sohbet geçireceğim. O kadar da keyfim yoktu sizinle bir yerde. Ne kadar vakti video atamıram. Üzürlü sayın. Yani büyük motivler imtihana göre hazırlaşma zat. 9'un imtihanına hazır. Neyse de başımız karışık olur. Ona göre hiç ne videoda da tamırıq. Demek istediğim şey şudur. Sizin şudur diyende belədir. Sizin imtihanınız var mı? Yani dersleriniz necə gedir? Yani çok da vecinizi almayayım bence. Hiç yaxşı değil. Yani atanız ananız belki üstünüze düşüp deyir tapar oxumayan adam iş yoktu. İş çoktu brat. Oxumamaqdan değil o. İşləyə iş çoktu. Valla yani bəzi ana atalar var, valideynlər. Uşaqların üstünə düşürlər oxu deyə. O yaxşı, o düzgün değil. Mənim bir dənə yoldaşım var, Akif. Anası atası oxu deyə başını deşdilər. Axırda yani sigaret çekir. Yani halı pis de. Yani belə bir şey yok. Düzgün değil. Halı pisdir. İllinə, həftədə bir dəfə gəlir məktəbə. Yəni öz keyfindədir, deyək də. Aslında bu iş düzgün deyil əslində. Uşaq oxumursa onu zorla oxutmaq düzgün deyil. Yəni ananız atanız deyirsə də, yəni mənə çəkdiyim videonu geyib ananızı atanıza göstərin. Onlar da danışdığım şeye qanacaqlar. Düzdür, mən ana atam da düşürdü bir aralar üstümə. Oxu deyə. Mən dedim ki, mən oxumaq, yəni oxumayana iş zad yoxdur, söhbəti siz onu bağlayın siz. Yəni yoxdur elə bir şey, var iş. Oxumayana, işləyənə iş var. Çox vecinizi almayın, yəni oxuya bilmirsinizsə, yəni oxuya istəyəndə, yəni oxumaq istəmirsinizsə, marağınız yoxdursa ki, bu vecinizi almayın. Bunu deyirəm. Yəni ananızı atanızı, yəni sözünə qulaq asın, yəni oxuma barədə üstünüzə düşürlərsə, yəni qulaq asmayın. Ən yaxşı şey odur. Yoksa biraz sizin psixologiyanız pozur. Yani fikirləşə qalsın, belə bir şey olacaq mı, yoksa olmayacaq mı, işləyəcəm, ulus mu qalacaq. Heç kimsə acından ölməyibdir. İndiyə qədər də öləcəyini düşünmürəm. Sağ olun, görüşərik. Ürəyinizi sıxdığım üçün üzürlü sayın.